Mən həqiqətən ciddi-ciddi düşünürəm və sual da verirəm ki, istənilən adam, şəxs, bax bizim, ya bizə qulaq asanlardan, bizi dinləyənlərdən kimsə birdən uzaq olsun, uzaq olsun. İlk dəfə də beyinə düşsün ki, bu da narkotik istifadə eləməlidir. Ya o patı almalıdır, çəkməlidir, istifadə eləməlidir. Çox rahatça gedib tapacaq da, onu satanı tapıb ondan alacaq. Bax, necə olur ki, yenə deyirəm, ömründə bir dəfə narkotikdən istifadə eləməmiş adam. Sadəcə o qərar verir ki, o narkotik alsın, gedir rahatça onun satıcısını tapıb, pulunu verir, alır. Bax, bu polislər bunları niyə tapa bilmirlər? Əlbəttə, tapa bilməməklə nə arasındadır. Necə ola bilər? Bax, necə ola bilər ki, bu bir adama satılmır ki, onu da axtırarsan. On minlərlə, yüz minlərlə adama çıdırğı alver xidmət göstərən adamlar necə tapmaq olmur? Necə tapmamaq olar? Aydındır ki, polis bilir. İstənilən məhlədə, bax o sahə müvəkkilləri, digərlər, polisin hər yerdə agenti var, öz adamları var, müxalifəçiləri elə izləyirlər ki, hara getdi, kimlə görüşdü. Siz baxasınız, mən şəxsən özüm görmüşəm, digər müxalifəçiləri görmüşəm, tutub polis sərəsini aparanda bu boyda qovluq qoyurlar ki, filan yerdə çayxanada filan kəsinlə oturmuşdum, filan yerdə avtomobillə filan yerə gəlsəm, filan rayona gəlsəm, filan kəsinlə danışmışam. Bütün bunları izləyə bilirsiniz. Adam da heç bir qanunsuz hərəkət eləmir. Sadəcə olaraq demokratiya onda mübarizə aparır. Bu hakimiyyəti bəyənmir. Bu qədər. Amma siz bu narkotik satanları tuta bilmirsiniz. Bunu hesablayanda gündəlik, bu elədir ki, narkotikdə gündəlik istifadə edirlər bunu. Bu tonlarla narkotik deməkdir. Necə siz buna nəzarət edə bilmirsiniz? Ölkəyə gəldiyini, harada yerləşdirdiyini. Nəzəri olaraq, belə fərz eləmək olar ki, əlbəttə ki, elə deyil. Bunu razılaşdırırlar. Ölkə daxil olması da icazəlidir. İcazəsi olmayanları cəzalandırırlar, tuturlar. Bu ayrı məsələ. Nəzəri olaraq fərz eləyək ki, bunlar nə qədər ayıq-sayıq dayansa da, məsələn, tutaq ki, Türk, Azərbaycanla İranla ərazi elədir ki, hər yer belə çəpərlənməyib, haradasa keçə bilərlər və necəsə sızırlar. Lap tutaq ki, o mərhələdə tuta bilmədi. Yenə deyirəm, satış mərhələsində bunu tutmamaq qeyri-mümkündür. Qeyri-mümkündür. Necə yəni olur? Bunu satanı mütləq tapmaq olar. Həm belə deyirəm, agentura vasitəsindən, yenə deyirəm, hər mərhələdə, hər məhlədə hamı bilir ki, burada narkotik istifadəsi kimdir və kimdən alır. Bu nə çətin şeydir? Deməli, belə bir olmuş hadisə deyirlər. Belə bir olmuş hadisə. Və inanıram ki, doğru deyirlər, düz deyirlər. Çünki bizim polisən belə şey göstərmirlər. Bir nəfəri narkotiklə tutublar, gəlirlər məhkəməyə. Məhkəmədə indi sual verir də, soru sual, hardan alırsan, kimdən alırsan, adam da deyir ki, məsələn, filan küçə, filan yerdə yaşayan, filan kəsən almışam. A, polis onu isə bozarıb, ya nə bilim nə, ki, belə demə, denən tanımadığın İran vətəndaşını. Polis çünki o satanı bilir, onu qoruyur, himayə edir. Ona görə belə bir mücərrət ifadədə tanımadığı Məhəmməd adlı bir İran vətəndaşından. Sonra indi bir polis görür özünü necə ifşirlədi bəy, baxın siz. Son iki həftədir hər gün hökumət saytları dəstə-dəstə patı, narkotik satanları tutub şey edir. Gəncə, Lənkəran. Lənkəranın hər gün nə qədər adam şəkilli çəkilər polis bölmələsində, polis idarəsində düzülüblər. 4 nəfər, 5 nəfər, 10 nəfər, içində qadın var və bunları çəkirlər, göstərirlər Bakıda, Sumqayda, yəni bütün ölkə üzrə. Deməli, nə oldu? Bu məsələ aktuallaşandan sonra sosial şəbəkələrdə həyəcan təbili çalınandan sonra tələblər gedincə düymə basıldı və başladılar həmin satanlar tutmağa. Bəs indiyə nə qədər hardidiniz? Niyə tutmurdunuz? Sübutdur ya sübut deyil. Nə oldu? Bu adamlar elə birdən indi başladılar. Bir daha deyirəm. Elə məhlə yoxdur ki, orada qonşular, sakinlər bu məhlədə narkotik çəkən, istifadə eləyən, kim olduğunu bilməsinlər və əgər orada satan varsa da və onun kim olduğunu bilməsinlər. Çünki gəlirlər, bu biri çür maşından gedir, obisi gəlir, işləyir də bu elə bir o arı yuvasına kimi, yuvasında olduğu kimi. Ona görə bunun da məsuliyyəti İlham Əliyevin üstündədir. Çünki İlham Əliyev hüquq mühafizə orqanlarından ancaq rejimlə müxalif olan insanları güdmək, cəzalandırmaq, şərrəmək, döymək, öldürmək tapşırıqları verir. Başqa heç bir tapşırıq vermir. O isə cari, belə quş qoymaq xatirinə ki, keçən ay bu qədər tutub, bu qədər tutub, illik hesabatda da hansısa rəqəmləri yazdı. Amma son günlər, hələ mən düşünmürəm ki, o
ciddi efektli mübarizə apardı. Qətiyyən elə deyil. Sadəcə olaraq biraz ciddi yanaşdılar ki, bu sosial şəbəkədə olan tənqidləri biraz səngitmək üçün. Amma məlum olur ki, bax bu son həbslərin sayı, miqdarı göstərir ki, bütün satanlar polisin nəzarətindəymiş, polis hamısının adını da bilirmiş, ünvanını da.